Və bu bespilotnik. Ehtimallara əsasən Rostov vilayətində neft emalı zavodunda yanğına pilotsuz uçuş aparatlarının hücumu səbəb olub. Bu barədə vilayətin qubernatoru Vasili Qolubev məlumat verib. Versiyalardan birinə əsasən pilotsuz uçuş aparatı zavodun texniki qurğularına çırpılıb. Müəssisənin ərazisində 2 puanın qalıqları aşkar edilib, deyə qubernator bildirib. Ukrayna tərəfi hələ ki məsələyə münasibət bildirməyib. Digər tərəfdən Ukrayna kütləvi informasiya vasitələrində Nikolayev şəhərinin raket hücumuna məruz qalması ilə bağlı xəbərlər yayılır. Vilayət hərbi administrasiyası Rusiya tərəfinin şəhərə 7 raket zərbəsi endirdiyini açıqlayıb. Tələfatla bağlı hələ ki məlumat verilmir. Yeri gəlmişkən Rusiya qüvvələri Nikolayevdə gəmi qayırma zavoduna zərbələr endirib. Nəticədə 500-ə yaxın Ukraynalı hərbçi həlak olub. Nazirliyin rəsmi nümayəndəsi İqor Kanaşenkov Ukraynaya məxsus 2 təyyarə və 16 pilotsuz uçuş aparatının da vurulduğunu bildirib. Ukrayna ordusu baş qərargahının verdiyi məlumata görə isə Rusiya qoşunları Slavyanska yenidən hücuma keçmək üçün Ukrayna qüvvələrini mütəmadi olaraq atəşə tutur. Mülki infrastruktura zərbələr endirən Rusiya ordusunun Severodonetskə tam nəzarəti ələ keçirməyə çalışdığı, Baxmut istiqamətində mövqeylərini gücləndirmək üçün yenidən qruplaşdığı da bildirilir. Həmçinin Xarkov vilayəti artilleriya hücumlarına məruz qalıb. Baş qərargah bildirir ki, Ukrayna hərbçiləri Uqligorsk istilik elektrik stansiyası istiqamətində Rusiya tərəfinin hücumunu dəf edib, həmçinin bir neçə yaşayış məntəqəsinə hücumun qarşısını alıblar. Fərdə Abbasova, Ləman Təmirzadə, ASTV Xəbər.